Putinin axırıncı, 5-ci inaqurasiya mərasimi də, 9 may münasibətilə keçirdiyi parad da əslində Rusiyanın necə təkləndiyini çox açıq şəkildə nümayiş etdirdi. Mən hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, əvvəla Avropanın 22 ölkəsi Putinin inaqurasiyasını boykot elədi. Yəni, səhlənkarlıqdan, işim var getmirəm yox, məhz iştirak eləmirik və LinkedIn prezident saymırıq deyib boykot elədilər. O cümlədən ABŞ və başqa demokratik ölkələr də Putinin inaqurasiyasını deməli boykot elədilər. Bu birinci dəfə idi ki, inaqurasiya mərasimi bu qədər az qonaqla keçirildi. Demək olar ki, yalnız Rusiyanın orbitində olan ölkələrin dövlət və hökumət başçılarından bir neçə nəfər iştirak edirdi bu prosesdə. O cümlədən bu paradda ümumiyyətlə heç kim yox idi. Ancaq Orta Asiya Respublikalarının rəhbərləri idi və Lukaşenko idi. Bu, demək olar ki, Rusiyanın son ümid yeridir artıq, bu birlik. Əslində, bu Orta Asiya Respublikaları ilə də münasibətlər səmimi deyil. Bax, qısaca bunun üzərindən keçib, sonra mən sualın əsas və ikinci hissəsinə keçmək istəyirəm, amma bunu deməliyəm. Baxın, məsələn, Qazaxıstanın özü ilə Rusiya çox ciddi problem yaşayır. Biraz əvvəl işarə elədim, Qazaxıstan Böyük Britaniya ilə strateji tərəfdaşlıq sazişi imzalayıb. Qazaxıstan Avropa İttifaqı ilə də strateji tərəfdaşlıq sazişi imzalayıb. Qazaxıstan bir sıra parametrlərə görə artıq Azərbaycanı demokratiya sahəsində üstələyib. Üstəlik, Qazaxıstanın prezidenti cəsarət eləyib, hakimiyyətdən gedəcəyini də bəyan eləyib. 26-cı ildə onun müddəti başa çatır, yenidən namizəd olmayacağını da bəyan eləyib. Bu da əlbəttə ki, Putinin xoşuna gəlmir. Necə yəni, adam da girikən, sağikən, hakimiyyətdən gedər. Deməli, bu da çox negativ bir prezidentdir. Həmçinin Qazaxıstanın Azərbaycanla Ermənistan arasında vasitəçilik etmək istəməsinin özü də Kremlin planlarının pozulmağıdır. Bilirsiniz ki, Kreml bu prosesi heç kimə buraxmaq istəmir. Amma Qazaxıstan indi bu prosesə qoşulur. Bu da, deməli, Kremli qıcıqlandırır. Başqa çoxlu problemlər var Qazaxıstanla Rusiyanın arasında. Amma məcburən, zorən birlik görüntüsü yaradırlar. Tacikistanla son 1-2 ayın ərzində çox gərginləşib münasibətlər. Tacikistanın Xarici İşlər Nazirliyi bir neçə dəfə bəyanatlarla çıxış edib. Rusiyada tacik miqrantlara qarşı ayrı seçilik, diskriminasiya ilə bağlı açıq bəyanatlar verib. Və o cümlədən rəsmən öz vətəndaşlarına müraciət ediblər ki, Rusiyaya daha getməyin. Bu necə müttəfiqlikdir? Bu necə müttəfiqlikdir ki, Tacikistan hökuməti rəsmi şəkildə taciklərin Rusiyada diskriminasiyaya məruz qaldığından danışır və taciklərə müraciət edir, açıq, publik müraciət edir ki, Rusiyaya getməyin, ora sizin üçün təhlükəlidir. Və maraqlıdır ki, bənzər müraciəti Qırğızistan deyir. Qırğızistan hökuməti də Qırğız xalqına müraciət edib ki, getməyin Rusiyaya, təhlükəlidir. Sizi orada alçaldıla bilərsiniz, hüquqlarınız pozula bilər. Deməli, baxın, görün, nə qədər problemlər var, amma onların vəziyyəti elədir ki, Rusiyanın hələ Orta Asiya Respublikalarına təsiri böyükdür. Onlar bu görüntü xatirinə bu birlik görüntüsünü saxlayırlar və hətta da iştirak edirdilər. Yer gəlmişəm, məsələn, bugün Qazaxıstan daha bir Rusiyanı acıqlandıran addım atıb. 9 mayı Rusiya axı böyük qələbə günü kimi qeyd edir. Qələbə, sevinç, parad. Qazaxıstan isə hüzün günü kimi, anım günü kimi qeyd edir. Burada da yollar aralanır. Amma deməli, mən əsasən bunu belə deyək, haşiyədə vurğulamaq istəyirdim. Əsasən sualınızın daha əhəmiyyətli və böyük bir hissəsi ki var ki, indi Putin, Kreml bütün dünyanı nüvə ilə şantaj edir. Rusiya silahlı qüvvələrinə birbaşa Putinin göstərişi ilə tapşırıq verilib ki, taktiki nüvə silahlarından da istifadə etməklə hərbi təlimlər keçirilsin. Və bu, dünyaya onun mesajıdır ki, bizim özümüzü qorumaq üçün başqa çarəmiz qalmasa, taktiki nüvə silahından da istifadə edə bilərik. Bu, əziz həmvətənlər, çarəsizliyin etirafıdır. Bu, zəifliyin etirafıdır. Bu, artıq Rusiyanın ənənəvi, deməli, silahlı qüvvələrlə, nüvəsiz, artıq Ukrayna qarşısında direniş göstərə bilməyəcəyinin etirafıdır. Ona görə də indi bu şantajla,
qərbi dayandırmaq istəyirlər. Bəs nələr baş verib ki, Rusiya bu qədər narahat olub? Çox şey, əlsən vətənlər. Yadınızda varsa, mən deyirdim sizə ki, bu ABŞ Konqresində 61 milyard dollarlıq yardımın keçməsi ilə orada əsaslı dönüş baş verəcək. Həmin yardım keçib, dərhal da başlayıblar artıq həmin o yardımla bağlı paketlər gəlir Ukraynaya. Düzdür, hələ tam gəlib yerləşməyib və Rusiyanın taktik üstünlüyü hələ qalır. Hələ də cəbhə xəttində deməli, təşəbbüs Rusiyadadır. Müəyyən kəndləri ələ keçirdirlər, torpaqları işğal edirlər, torpaqları artırırlar. Bu sizi çaşdırmasın. Mən indi sizə çalışacağım ki, o qlobal səhnəni, vəziyyəti təsvir eləməyə bu bir neçə kəndin əlavə işğal olunması və bu Ukraynaya silah və sursatların çatmasına qədərki dövrdə əlavə torpaq itkiləri o böyük səhnəni, böyük fotoşəklini, mənzərəni dəyişməyəcək. O böyük mənzərə nədən ibarətdir? Deməli, son aylarda çox böyük hadisələr baş verib ki, onların hər biri Rusiya-Ukrayna savaşında oyun dəyişdirən, köklü dəyişikliyə səbəb olan məqamlardır. 1. Böyük Britaniya yenə də öncülük elədi. Əksər silahları bilirsiniz ki, birinci dəfə Böyük Britaniya verib. O, belə deyək, daha ağır silahlar ki, hamı tərəddüd eləyəndə Böyük Britaniya verib o silahları, tanklarda da belə oldu, demək o Çindən atılan granat atanlarla da bağlı beləsinə oldu, raketlərlə bağlı da belə oldu, Storm Shadow raketlərini birinci verdi Böyük Britaniya. Düzdür, maddi baxımdan əlbəttə ki, ən böyük yardım edən ABŞ, ikinci Almaniya gəlir. Amma daha qətiyyətli addımlara ilk öncülüyü eləyən Böyük Britaniyadır. Tanklarda da Challenger tanklarını verməklə yol açmışdır. İndi də Böyük Britaniya Xarici İşlər Naziri Cameron çox ciddi bir bəyanat verdi. O dedi ki, biz silahı, özü də bu il 3 milyard funt sterling, təqribən 3.7 milyard dollar dəyərində silah verəcəklər Ukraynaya və bundan sonra hər ildə bu qədər verəcəklər, o barədə də artıq qərarları var. Biz o silahı veririk Ukraynaya, Ukrayna Rusiyanın istədiyi hədəfini vura bilər. Bir daha vurğulayıram ki, deməli, Böyük Britaniyadan Ukraynaya verilən silahların böyük bir hissəsi raketlərdir. 1600 raket verirlər. Storm Shadow raketləridir və üstəlik bu gələcək F-16-lar üçün də əlavə raket növləri verirlər. Və bunu açıq artıq o tabunu götürdü Böyük Britaniya birinci ki, bizim silahlarla Rusiya ərazisindəki obyektləri də Ukrayna vura bilər. İndiyə qədər Avropanın bəzi başqa kiçik ölkələri demişdi bunu, amma Böyük Britaniyanın bunu deməsi yeni bir dönəm başladır. 2. Fransa bütün o təzyiqlərə rəğmən sözünün üstündə durur. Macrona çox açıq şəkildə deyir ki, əgər biz görsək ki, Ukrayna cəbhəsi çökür və Ukrayna bizdən yardım istəsə, biz quru qoşunlarını ora göndərəcəyik. Və ötən həftədə artıq ABŞ-da Kongresdə demokratların lideri də eyni açıqlamanı verdi. Görün, hansı mərhələyə gəlib çatdı. Deməli, artıq NATO silahlı qüvvələrinin Ukraynaya yerləşdirilməsi ciddiləşir. Bu ehtimal. Yəni, köməklə çalışacaq ki, durduraq Rusiyanı, mənası budur. Yox, əgər o kömək bəs eləməsə və cəbhə xətti yarılsa, yəni, bir kənd, iki kənd geri çəkildi, mütəşəkkil qaydada ondan geçmir. Cəbhə xəttinin yarılması başqa şeydir. Müdafiə xətti yarıldı. Və artıq Rusiya irəliləyir. Qarşısına ciddi bir maniyyə yoxdur. O zaman, deməli, Fransa başda olmaqla NATO üzvü olan bir çox ölkələr orduları ilə Ukraynaya girəcəklərini bəyan edirlər. Əlbəttə ki, bu suveren dövlət də ona görə şərt qoşurlar ki, Zelenski, Ukrayna hakimiyyəti gərək bizi dəvət eləsin. Amma o vəziyyət yaransa, əlbəttə ki, Ukrayna da dəvət eləyəcək. Hələlik o vəziyyət yaranmayıb, Ukrayna özü duruş gətirə bilir bütün bu pressingin qarşısına. Bax, bu işim. 3. Patriot raketləri ilə bağlı çox böyük irəliləyiş var. Yəni, təsəvvür eləyin. Bir ay, iki ay bundan qabağa qədər Ukraynada cəmi 3 batareya Patriot raket sistemi var idi. İndi deməli, artıq Almaniyanın liderliyi ilə daha 7 batareya ilə bağlı danışıqlar gedir. Artıq 5-i demək olar ki, həll olub. 1-2 batareya qalıb. Amma tək bu deyil ki, təkcə bu da deyil. Bunu məsələni bir dəqiqləşdirim, sonra deməli başqa sistemlər haqqında danışaram. Təsəvvür edin ki, 10 batareya Patriot sistemi nə deməkdir Ukrayna üçün?
Bu müharibədən əvvəl Avropanın ən önəmli, ən qüdrətli dövləti olan Almaniyanın 12 Patriot batareyası vardı. 12 batareya, təsəvvür edin. Orada deməli nüvə silahı var, orada ABŞ bazaları var, Almaniyanın özü var. Yəni çox önəmli bir obyektdir də. Cəmi 12 batareya Patriot onun səmasını qoruyurdu. İndi onun 3-ünü verir Ukraynaya və Ukraynanın cəmi bütövlükdə olacaq 10 batareya Patriotu, Almaniyanın 9. Təsəvvür edirsiniz, bu xüsusən bilirsiniz kim üçün bunları deyirəm mən. O trolluq eləyirdilər orada-burada. Ukraynanı saldılar bəlaya, Ukraynanı davaya salıb qaçıb gediblər. İmkan yaradıblar ki, Ukrayna qırılsın. Görürsünüz necə müdafiə edirlər. Bizim el arasında deyirlər ki, qardaş qardaşı belə müdafiə eləməz. Elə deyil. Özünün ehtiyatından 3 batareyanı verir Ukraynaya və nəticədə o boyda Almaniyanın cəmi 9 batareya Patriot sistemi olur, Ukraynanın 10 batareya. Amma bununla bitmir ki, məsələn. Bu, Fransa və İtaliyanın bircə istehsal elədiyi SAMP-T sistemləri var. Elə təqribən Patriot sisteminin eynisidir. Ondan əlavə batareyalar gəlir. IRIS-T sistemləri, Almaniyanın ən müasir sistemləri, onlar gəlir. Almaniyanın ən müasir 6 radarı, onlar gəlir. Norveç və Amerikanın birlikdə istehsal elədiyi, Vaşinqtonun səmasını qoruyan NASAM sistemləri Ukraynanın o dərəcədə hava məkanını qoruyurlar, qoruyacaqlar ki, hələ yoxdur. Hələ yoxdur, əziz həmvətənlər. Birdən düşünərsiniz ki, bəs o gün raket atıblar, neçə yerə dəyib o raketlər. Bu saat boşluqdur. Deməli, nə sistemlər o qədər deyil, nə də olan sistemlərin raketləri də çatışmır. İndi deməli, bir tərəfdən həmin o Patriot üçün və başqa sistemlər üçün raketlər gəlir kütləvi şəkildə. Həmin o artilleriya üçün mərmilər gəlir milyonun üzərində. Və üstəlik yeni sistemlər gəlir və Ukraynanın səmasını elə bağlayacaqlar ki, baxın, bu günlərdə xüsusi bir forum keçirildi. Ukraynada 25 ölkədən gəlmiş 140 hərbi sənaye zavodunun təmsilçiləri Ukrayna ilə birlikdə Ukraynada hərbi sənaye kompleksi zavodlarını birgə işlətməklə bağlı forumda iştirak edirdilər. 140 dünyanın qabaqcıl müdafiə sənayesi müəssisəsi özünün deməli əlavə zavodlarını açır Ukraynada. Ukrayna səması etibarlı şəkildə qorunmasa, bəs o qədər F-16-lar verilir. O qədər həmin o Patriot sistemlər verilir. Bilirsiniz necə bahalı sistemlərdir. Həmin o zavodlar tikilir. Əgər onun səması etibarlı qorunmayacaqsa, bunu vermək olarmı? Deməli, Ukraynanın səması çox ciddi şəkildə qorunacaq. Baxın, bu yaxınlarda, bu günlərdə elə. Ukrayna, demək ki, poçt xidməti yeni bir marka bıraxdı. İlk baxışda detaldır. Amma bu marka bilirsiniz nədir? Rusiya gəmisiz Qara Dəniz markası. Deməli, Qara Dənizdə Rusiya gəmilərinin qalmaması yaxın hədəf elan olunur. Deməli, F-16-lar gələcək və onlara izin verilir, icazə verilir ki, Rusiyadakı hədəfləri də vursun. Patriot və başqa hava hücumundan müdafiə sistemləri çox ciddi şəkildə hava məkanını qoruyacaq. Qara Dənizdə qalmış birtəhər orada, burada, buxtada gizlənmiş gəmilərin vurulması davam edəcək. Rusiya ərazisindəki hərbi obyektlərin vurulmasına yaşıl ışıq yandırılacaq. Və bu da hamısı deyil. Bu arada Ukrayna özü, əlbəttə ki, Qərbin köməyi ilə 1000, 2000, 3000, 3500 kilometrlik məsafələri vuran özünün dronlarını yaradır. Deməli, indi siz təsəvvür edin ki, yaxın aylarda, bütün bunlar hamısı səfərbər olanda, Ukraynanın indi səfərbərlik gedir. O səfərbərlik də başa çatandan sonra. O mərmi, raket, tələbatı da tam ödənəndən sonra nələr yaşanacaq? Əlbəttə, Rusiyanın da resursu çoxdur, başa düşürük. Amma texnoloji üstünlüyün qabağına qoymağa Rusiyanın başqa bir ciddi argumenti yoxdur. Ona görə də bugün Medvedev o şəkildə şantaj edir ki, yaxınlaşmayın, əgər sizin ordularınız gəlsə, biz taktiki nüvə silahından istifadə edəcəyik. Ona görə Putin dünyanı həmin bax bu nüvə şantajı ilə şantaj edir. Çünki artıq ucuzacaqlarını görürlər. Mən sizə əminliklə deyirəm ki, bu prosesin qabağında durmağa Rusiyanın gücü çatmayacaq. Bəs bu nüvə şantajı Qərbi durdura biləcəkmi? Mən düşünmürəm açığı. Çünki bilirsiniz ki, CNN uteçka elədi ki, 2022-ci ilin payızında o Rusiyanın müdafiə xətti ki, çökmüşdü, ha, demək, Xarkov vilayətində
və Xerson tərəfdəki ruslar qaçmağa başladılar, böyük bir əraziləri azad elədi Ukrayna. O zaman deməli Rusiya müzakirə eləyib o zaman ki, taktiki nüvə silahından istifadə eləməyi. Və bu ABŞ-ın Milli Təhlükəsizlik Şurasında müzakirə səbəb olub. Və o zaman Rusiya tərəfinə çatdırıblar ki, cavab necə olacaq? Onlar onu diplomatik xətlə çatdırıblar. Səfirləmirəmsə Sullivan çatdırıb, Milli Təhlükəsizlik üzrə prezidentin köməkçisi. Amma publik də bunu çatdırdılar dünya ictimaiyyətinə. Petros, ABŞ-ın vaxtı ilə mərkəz komandanlığının rəhbəri, dörd ulduzlu general müsahibə verdi. Dedi ki, əgər Rusiya taktiki nüvə silahından istifadə eləsə, ABŞ-ın və NATO-nun cavabı qeyri-nüvə cavabı olacaq. Biz qarşılığında nüvə silahı atmayacağıq. Amma 2 saatin ərzində Rusiyanın Ukraynadakı bütün hərbi obyektləri və Qara Dənizdəki bütün hərbi obyektləri sıradan çıxarılacaq. Yəni bunu Rusiya gözünün altına ala bilməz. Necə sıradan çıxarılacaq? Aralıq dənizindəki tamaqaflarla. 1500 dənə tamaqaf hamısı dəqiq silahlardır. 1500 obyekt deməkdir. Deməli, ona görə də hesab edirəm ki, bu şantaj özünə təsəllidən başqa bir şey deyil. Rusiya səhv yoldadır. Başqalarını işğal eləmək, qorxutmaq, 21-ci əsrdə imperiya qurmaq, 21-ci əsrdə ayrıcı xətlər qurub, nüfuz dairələri yaratmaq. Bu keçəsi məsələ deyil. Və Rusiyanın nə iqtisadi, nə hərbi, nə siyasi gücü buna yetməz. Bunu da xüsusi olaraq gözü Rusiyada olan o 5-ci kolon üçün altını cızaq.